Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yoluxma sayında azalma müşahidə edildikcə bir çox məhdudiyyətlər aradan götürülüb. Qonşu ölkələrdə yaşayan azərbaycanlıların yaxınları öz qohumlarına daha tez-tez baş çəkmək istəyirlər. Pandemiya zamanı, yəni yoluxma sayı yüksək həddə olanda bu Nazirlər Kabineti və Xarici İşlər Nazirliyi tərəfindən müəyyən qayda ilə tənzimlənirdi. Bəs indi mexanizm necədir? Məsələ ilə bağlı Cephe Info'ya danışan Xarici İşlər Nazirliyinin HN Mətbuat Xidmətinin rəhbəri Ayxan Hacızadə onların Nazirliyə müraciət etməli olduqlarını deyib, Xarici İşlər Nazirliyinə ərizə ilə müraciət edilir. Nazirlik də həmin müraciəti Nazirlər Kabinetinə ünvanlayır. Onlar tərəfindən verilən qərara əsasən fərdi qaydada quru yolu ilə çıxış və girişə icazə verilir.